Azad qapısını necə asfaltda, özü də hardadır? Başda Zabrat yolu var ha. Kanal Marketin düz yanındadır. Əsas yolunun 100 metr məsafəsi var. Qapısı necə də asfaltdır. 2,5 sotun içində eyvanlı 4 otaqlı. Əziz izləyicilərimiz, bir dənə qiymətli ev çıxarmışam sizin üçün. Paket kupsa ilandır. Evin bir dənə qapıları qalıb. Sabahlar qapıları qoyulur, tam hazır vəziyyətdədir. Tələsin bu ev almağa. Evimizin yoldan deyirəm 100-150 metrdir Azad. Sağ tərəfindən arxasına keçildi. Zirzəmisinə bax buradan giriş var idi. Yerdən də ki evimiz 7-8 daş kürsülüdür. Qoşadaşla, kəmərlə, bünövrə ilə inşa olunan evdir. Yerləşmə yerinin söhbəti yoxdur, əziz izləyicilərimiz. Burada da evlər tamamlanmamış satılıb. Bir dənə 4 otağımız qalıb, bax budur. Dəhlizimiz, bir dənə mətbəxini çək Azad. Gör necə genişdir mətbəxi. Eyvana da çıxışı var, maşallah. Qapılar da sabah qoyulur. Bura bizim uşaq yataq otağımızda ən balaca otağımız budur. Özdəki evimizin pəncərələri divara söykənmir, tam işıqlı hava çəkən evdir. Elə yerdir ki, təmizlik. Bax, qonaq otağı. Gördün nə boydadır qaqaş? 8 olar, 7 metr olar uzunluğu, 7 var. 7 yarımcad var. Azad deyir, hələ bir yerdədir ki, evlər deyir tamamlanmamış satılıb. Dördüncü otağını çək Azad. Necədir qardaşım? Qiymətin hamam otağını çək. İsti döşəmə ilə qardaşım. Stat qiymətimiz 110 min manatdır, əziz izləyicilərimiz. Real alıcı endirim olunca 110 min daxilində qapıları zadı qoyulur ha, yəni. Daha qapısı qoyulur sabahlar vəsə. Səhifədə nömrəmiz qeyd olunub, əlaqə saxlayın. Götürək, göstərək. Evlər hamısı satılıb. Qapısı necə də asfalt. Sağ olun, bu günə bu qədər.